Oruc vaxtı susuzlamamaq və qanın qatlaşmaması üçün nə etməliyik? Bu cür videoların davamını görmək istəyirsinizsə, videonu bəyənin və kanala abunə olun. Ən əsası isə zınqrov düyməsini basmağı unutmayın. Oruc tutmaq İslamın əsas şərtlərindən biri sayılır. Müsəlmanlar orucu Allahın tövsiyəsi kimi, orucluğun təkcə ruha deyil, həm də cismə mütləq faydası olacağı kimi qəbul edirlər. Məlumdur ki, insan orqanizmində şəkər, yağ və zülal maddələri ilə təmin edilmək üçün ehtiyat mənbələri mövcuddur. Onların işə düşməsi nəticəsində bədəndəki orqanların yenidən qurma prosesi gelir. Alimlər sübut ediblər ki, oruç tutanda orqanizmdəki həmin ehtiyat qüvvələr işə düşür. İnsanın həzm sistemi dincəlir və özünü yeniləşdirir. İl ərzində fasiləsiz olaraq işləyən, bədəndəki yağları həzm edən ödü hazırlamaqdan tutmuş, bir çox digər funksiyaları yerinə yetirən qaraciyərə qədər orqanizm dincəlir. Köhnə maddələri buraxıb, lazım yeni maddələr qəbul edir. Oruç tutmaq nəticəsində bağırsağın selikli qişasında köhnə hüceyrələr məhv olur, yenilər yaranır. Selikli qişa təzələndiyi üçün həzm prosesi də yaxşılaşır. Orucluq, dalaq, ürək, qan damar sisteminin yenilənməsinə, ifrazat sisteminə də müsbət təsir göstərir. İfrazatla bağlı əsas orqan olan böyrəklər çox qida qəbul edərkən yüklənir və yorulur. Oruç tutmaq nəticəsində böyrəklər dincəlir və normal fəaliyyətini bərpa edir. Eyni zamanda, maddələr mübadiləsi zamanı orqanizmdə toplanmış zərərli maddələrin bədəndən asanlıqla çıxmasına şərait yaradır, nəticədə orqanizm tullantılardan və toksit maddələrdən təmizlənir. Amma bizlər əksər hallarda bu ayda düzgün qidalanmamağımız nəticəsində fiziki çətinliklərlə üzləşirik. Bu əksər hallarda artıq piylənmə ya da zəifliklə və mədə-bağırsaq sisteminin pozulması ilə nəticələnir. Bu cür xoşagəlməz halların baş verməməsi üçün qidalanmaya daha çox önəm vermək lazımdır. İsti vaxtlarda oruç tutarkən bəzi məsələlərə diqqət yetirilməlidir. Burada əsasən qazlı sulardan uzaq durmalı, xəmir xörəklər və balıq məhsulları digər qidalarla əvəz edilməlidir. Nəzərə alsaq ki, həm uzun bir gün və həm də havaların isti keçməsi, günəş altında çox olanlar və ürək problemləri olanlarda bir sıra fəsadlar törədə bilər. Ona görə də səhər imsakda bəzi tədbirlər görmək lazımdır ki, həm çox susuzluq hiss olunmasın, həm də qan çox qatlaşmasın, həm də özümüzü yaxşı hiss edək ki, ən azından sabahki orucumuzu tuta bilək. Deməli, yaxşı olar ki, iftarla imsak arasında ən azından 3 litr çiy su içilsin. Bu çaya meyvə şirələrinə aid deyil. Çay və meyvə şirələri bədəndəki suyu qovur. Ona görə yalnız çiy suya çox üstünlük verilməlidir. Yaxşı olar ki, bir ədəd limonu qabıqlı olaraq kiçik-kiçik doğrayıb, 3-4 stəkan çiy suyun içinə atıb, imsak vaxtı için. İmsak vaxtı çay içmək istəsəniz, açıq və limonlu çay için. Susuzluğun qarşısını almaq üçün 1 çay qaşığı məkkə gülü çiçəklərini 2 stəkan suda dəmləyib, bunu həm ilıq, həm də soyuq vəziyyətdə içə bilərsiniz. İstəsəniz, bunu məkkə gülünün hazır paketlərdə olanından istifadə edə bilərsiniz. Bunun üçün 1 paket hazır çayı 1 fincan qaynar suyun içinə atın. Soyuduqdan sonra istifadə edin. Məkkə gülü çayını yeməkdən sonra içmək lazımdır. Təzyiqi aşağı olanlar 1 stəkana 1 çay qaşığı bal qarışdırıb içə bilərlər. İmsakda içilən çiy suya təbii alma sirkəsi qarışdırıb içmək çox yaxşıdır. Bunun üçün 1 stəkan suya 1 xörək qaşığı alma sirkəsi qarışdırıb içə bilərsiniz. Bu həm də arıqlamaq istəyənlər üçün çox faydalıdır. İmsakda çox duzlu və çox ədviyyatlı yeməklərdən çəkinin, çünki bunlar da susuzluğa səbəb olan qidalardır. Sonda əziz izləyicilər, oruç tutmaq Allahın rəhmətini cəlb edir. Ac olan insanın qəlbinə rəhmət gəlir, qəzəbi azalır. Digər miskinlərin və azların vəziyyətini başa düşərək, Allaha şükrünü artırır, imanı təzələnir. Oruç tutmaq insanı Allaha yaxınlaşdırır. İnsanın gücü çatdığı halda oruç tutduğuna görə günahlara və haramlara gedə bilmir. Oruç tutmaq mömin bəndənin Allaha itaətini artırır. Bu, mömin bəndənin Allaha yaxınlığının və itaətlərinin çox olmasına səbəb olur. Nəticədə, Allah öz bəndəsindən razı olur və
onu sevməyə başlayır. Allah Teala sevdiyi bəndəsinə dünyada və axirətdə bütün nemət və xeyir-bərəkət qapılarını açar. Allah Teala bizi sevdiyi bəndlərindən etsin. Amin. Özünüzə yaxşı baxın, növbəti videolarımızda görüşənə dək Allah amanında.